Bakı-Quba yolundan istifadə ilə bağlı yeni qərar qəbul edilib, Tarif Şurasında bu barədə müzakirələr aparılıb. Bəli, bu və digər xəbərlər barədə irəliyən dəqiqələrdə daha ətraflı məlumat verəcəm. Bir daha hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Studiyada sizinlə mənəm Günay Abdullayeva. Gəlin öncə xəbər başlıqlarına birgə nəzər salaq. Rəhmətli Müsül dayı vardı, balasının mənim yanında külün bir çaydana belə yığıb apardı. Meşəli sakinləri Xaçatıryanın məhkəməsində ifadə verdi. Hizbullah İsrailə qarşı qəzəb günü elan etdi. Təşkilatdan ərəb və müsəlman ölkələrinin əhalisinə çağırış var. Bakı-Quba yolundan istifadə pullu olacaq. Tarif Şurası qiymətləri açıqladı. İndi isə daha ətraflı. Prezident İlham Əliyev 2023-2024-cü tədris ilində Azərbaycan Respublikasının ali məktəblərinə daxil olmuş tələbələrə prezident təqaüdünün verilməsi haqqında sərəncam imzalayıb. Sənədə əsasən 2023-2024-cü tədris ilində tələbə qəbul imtahanlarında ixtisas qrupları üzrə ən yüksək nəticələr göstərmiş və Azərbaycan ali məktəblərinə daxil olmuş tələbələrə prezident təqaüdü veriləcək. Sərəncam 102 tələbəyə şamil olunacaq. Azərbaycanda Türkiyə ilə birgə təlimlər keçiriləcək, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Türkiyə Respublikasının yaradılmasının 100-cü il dönümünə həsr olunmuş birgə taktiki təlimin müxtəlif epizodlar üzrə fəaliyyətləri məşq etdirilir. Azərbaycanda keçiriləcək Türkiyə Respublikasının yaradılmasının 100-cü il dönümünə həsr olunmuş birgə taktiki təlimin müxtəlif epizodlar üzrə fəaliyyətləri məşq etdirilir. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Plana uyğun olaraq daimi dislokasiya məntəqələrindən cəmləşmə rayonlarına çıxarılan quru qoşunlarının, həmçinin raket və artilleriya qoşunlarının bölmələri atəş mövqelərini tutaraq quruqların döyüş tədbiqinə hazırlanması üzrə tapşırıqları yerinə yetiriblər. Əsas diqqətin qoşunların qarşılıqlı əlaqədə fəaliyyətləri zamanı döyüş uzlaşmasının təmin edilməsi, idarə etmənin təkmilləşdirilməsi, təcrübə mübadiləsi və şəxsi heyətin peşəkarlığının artmasına yönəldiyi iki qardaş ölkənin birgə təlimi oktyabrın 23-dən 25-nə kimi davam edəcək. Sentyabrın 19-undan etibarən Qarabağda müvəqqəti yerləşdirilən sülh məramlıların ümumilikdə 8 müşahidə məntəqəsi, eləcə də 16 müvəqqəti müşahidə məntəqəsi bağlanıb. Bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Bundan başqa bölgədə Azərbaycanla birlikdə 8 müşahidə məntəqəsi yaradılıb. 2023-cü il sentyabrın 19-undan etibarən tərəflərin keçmiş təmas xətti boyunca Əsgəran, Ağdərə, Xocavənd və Şuşa rayonlarında Rusiya sülh məramlılarının 8 müşahidə məntəqəsi və 16 müvəqqəti müşahidə məntəqəsi bağlanıb. Bu barədə Rusiya Müdafiə Nazirliyinə məlumat verilib. O da qeyd olunub ki, bölgədə hərəkətin təhlükəsizliyini təmin etmək üçün ümumilikdə 13, o cümlədən Azərbaycan tərəfi ilə birlikdə 8 məntəqə yaradılıb. 18 oktyabr Azərbaycan üçün ən önəmli günlərdən biridir. Çünki 32 il öncə məhz bugün müstəqilliyimiz bərpa edilib. Azərbaycan Respublikasının Ali Soveti 1991-ci il oktyabrın 18-də keçirilən iclasında Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında Konstitusiya aktını qəbul edib. . 1991-ci il oktyabrın 18-də dövlət müstəqilliyi haqqında Konstitusiya aktı qəbul olunmaqla hələ əsrin əvvəllərində cəmi 2 il ömür sürmüş Azərbaycan Xalq Cümhuriyyətinin mənəvi, siyasi və hüquqi varisi olan Respublikanın müstəqilliyi bərpa edilib və dünya birliyi onu tanıyıb. Lakin təəssüf ki, təcavüzkar Ermənistanın əsassız ərazi iddiaları səbəbindən müharibə vəziyyətində idi. İşğalçı tərəf Azərbaycana qarşı misli görünməmiş siyasi, hərbi təxribatlar həyata keçirirdi. Azərbaycanda isə 1991-ci ildən başlayaraq bir-birini əvəz edən siyasi hakimiyyətlər nə keçmiş SSR-nin sərgilədiyi ayrı seçkiliyin, nə də Ermənistanın işğalçılıq planlarının qarşısını almaq iqtidarında idi.
Keçmiş SSR'nin süqutunu və bununla bağlı qlobal prosesləri düzgün dəyərləndirə bilməyən o vaxtki Azərbaycan hakimiyyəti ölkəni emosiya və avantura prinsipləri ilə idarə edirdi ki, bütün bunlar nəticə itibarilə hər tərəfli böhran yaradı. Azərbaycanda vətəndaş müharibəsi riski alovlandı. Məhz bu müddətdə Laçın, Şuşa və Kəlbəcər daxil olmaqla strateji şəhərlər işğal olundu. Azərbaycana qarşı Xocalı soyqırımı törədildi. Lakin Azərbaycan xalqının böyük müdrikliklə siyasi hakimiyyətə dəvət etdiyi Heydər Əliyevin Bakıya qayıdışı hər şeyi dəyişdi. Ölkəni böhrandan çıxarmaq üçün dövlət konsepsiyaları müəyyən olundu. Təcavüzkar Ermənistan və onun havadarlarının Azərbaycanla bağlı təhlükəli siyasi ssenariləri pozuldu. Azərbaycan dövlət müstəqilliyinin bərpa olunduğu ötən 32 ildə çətin və ağır sınaqlardan şərəflə alnı açıq çıxdı. Cəmi 6 il Azərbaycan Heydər Əliyevsiz qalmışdır və bu 6 il bizim üçün faciəvi, böhranlı, utanc verici illər kimi tarixdə qaldı. Torpaqlar işğal altına düşdü. Bir-birini dəyişən antimilli hökumətlər faktiki olaraq ancaq öz şəxsi maraqlarını qorumağa çalışırlar. Həm Sovet dövründə, həm müstəqillik dövründə. Xüsusilə AXÇ Müsavat antimilli cütlüyünün xəyanətkar və satqın fəaliyyəti nəticəsində bütün bu boyda ərazi işğal altına düşdü, sonra da qorxaqcasına öz vəzifələrini güya donduraraq kənara çəkildilər. Yenə Heydər Əliyevin duhası, onun siması Heydər Əliyev amili yenə Azərbaycan xalqının yardımına yetişdi və biz haqlı olaraq Ulu Öndəri xilaskar adlandırırıq. O vaxt Azərbaycan dövlət müstəqilliyi əldən gedə bilərdi. Azərbaycan Prezident İlham Əliyevin rəhbərliyi ilə dövlət müstəqilliyinin bərpasının 20 illik kəsimində böyük inkişaf yolu keçib. Ulu Öndər Heydər Əliyevin müəyyən etdiyi siyasi kursun uğurla davam etdirilməsi sayəsində Azərbaycanın ərazi bütövlüyü və suveren hüquqları tam təmin olunub. Güclü və qüdrətli milli ordumuzun gücü ilə 30 illik işğala son qoyulub. Şuşanın işğaldan qurtuluşu ilə verilən zəfər mesajı Azərbaycanın gələcəyinə nur saçır. Prezident İlham Əliyevin liderliyi ilə işğaldan azad olunan ərazilər yenidən dirçəlir və böyük qayıdış həyata keçirilir. Avrasiyanın enerji təhlükəsizliyinin təmin olunmasında və tranzit nəqliyyat ötürücülüyündə həlledici gücə malik olan Azərbaycan öz iqtisadiyyatının neft və qazdan asılılığını təmin edib. Kənd təsərrüfatı və sənayenin inkişafına görə ölkəmiz bölgədə liderliyini qoruyur. Turizm, idman, mədəniyyətin bütün sahələrinin dinamik inkişafı Azərbaycana olan xarici cəlbediciliyi zirvələrə qaldırıb. Davam edirik. Qanunsuz erməni silahlı birləşmələrinin tərkibində Xocalı rayonunun Meşəli kəndində soyqırımı törətməkdə təqsirləndirilən Xaçaturyan Vaqif Çerkezov üçün cinayət işi üzrə məhkəmənin növbəti iclası davam etdirilib. Bakı Hərbi Məhkəməsində keçirilən iclasda Meşəli sakinləri ifadə verərək həmin hadisələri ürək ağrısı ilə xatırlayıblar. Elə kimlə danışır, deyirdi Vaqifin dəstəsi. Kimi deyirdi Vaqifin dəstəsidir. Orada Armaç da vardı, Elis da vardı. Armenin uşaqları vardı, Edo vardı. Vahid vardı. Çoğunun adı Azərbaycan adıydı orada. Mən səhərsi də dedim, bu hadisə düşəndən sonra hamısı dedi, Vaqifdir, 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 Vaqifin dəstəsidir. Rəhmətlik Noruzdayı gedi, qərimətlər, kumbat orada qırmışdılar. Mən danışmaq da olmuyor, elə hadisələr görüb heç. O körpə uşaqların, rəhmətlik Müsül dayı vardı, balasının mənim yanında külün bir çaydana belə yığıb apardı. Çoxun odlamışdılar. Gürcüstan parlamentində prezidentin impeachment məsələsinə baxılır. Salome Zurabişvili'nin özünün də iştirak etdiyi sesiyada ona 15 dəqiqəlik reqlamentlə çıxış etmək, həmçinin sual ünvanlama imkanı yaradılıb.
Gürcüstan parlamentində Prezident Salome Zurabişvili'nin impeachment məsələsinin müzakirəsinə başlanılıb. Sesiyada Salome Zurabişvili özü də iştirak edir. Parlamentin sədri Şalva Papuaşvili prosedur haqqında danışarkən bildirib ki, Salome Zurabişvili'nin 15 dəqiqəli reqlamentlə çıxış etmək, həmçinin sual ünvanlamaq imkanı olacaq. Impeachment təqdimatının müəllifi, hakim Gürcü Arzusu Partiyasının sədri İrakli Kobaxidzə də məhkəmədə çıxış edir. Gürcüstanın əsas müxalifət partiyası Vahid Milli Hərəkat sesiyanı boykot edib və müzakirədə iştirak etmir. Partiya bu barədə parlamentin spikerini ünvanladığı məktubla bildirib. Hakim partiyanın prezidentin impeachmenti üçün 100 deputatın dəstəyinə ehtiyacı var. Lakin partiya hazırda parlamentdə 85 deputatla təmsil olunur. Qəzza zolağı yaxınlığında xəstəxananın raket zərbəsi ilə vurulmasından sonra Livanın Hizbullah təşkilatı İsrailə qarşı qəzəv günü elan edib. Təl-Əviv isə tibb müəssisəsinin onlar tərəfindən vurulmasını təqzib edib. Qəzza zolağına yaxın ərazidə yerləşən Əl-Əhli Baptist xəstəxanasına vurulmasından sonra Livanın Hizbullah hərəkatı İsrailə qarşı qəzəb günü elan edib. Hərəkat ərəb və müsəlman ölkələrinin vətəndaşlarına küçələrə çıxmağa dair çağırış edib. İsrail ordusu isə hadisə ilə bağlı məlumat yayaraq xəstəxananın onlar tərəfindən vurulması xəbərini təqzib edib. Bizim bir neçə mənbədən əldə etdiyimiz kəşfiyyat məlumatları göstərir ki, xəstəxananın vurulmasına və uğursuz raket atəşinə görə bütün məsuliyyəti İslami Cihad silahlı qruplaşması daşıyır, deyə İsrail tərəfi bildirib. Xatırladaq ki, Əl-Əhli Baptist xəstəxanasına edilən avia hücumdan sonra ölənlərin sayı 500-ə, yaralıların sayı isə 300-ə çatıb. Davam edirik. Tarif Şurasının növbəti iclası keçirilib. İclasda ənənəvi yolla alternativ olaraq yaradılmış Bakı-Quba Rusiya Federasiyası ilə dövlət sərhədi avtomobil yolunun yeni hissəsi və bir sıra dərman vasitələri üçün tariflər müəyyənləşdirilib. Tarif Şurası ənənəvi yola alternativ olaraq yaradılan avtomobil yolundan istifadə üzrə geliş haqqını müəyyənləşdirib. Belə ki, M1 Bakı-Quba Rusiya ilə dövlət sərhədi avtomobil yolunun Tağıyev qəsəbəsindən başlayaraq tikilən yeni avtomobil yolu üçün geliş tarifləri minik avtomobilləri və kütləsi 3,5 tona qədər olan yük maşınları üzrə 1 kilometr üçün 9,3 qəpik müəyyən edilib. Kütləsi 3,5 tondan yuxarı olan yük avtomobilləri və digər maşın mexanizmləri üçün tarif isə 1 kilometr üçün 11,6 qəpik təşkil edəcək. Avtobuslar üzrə isə bu yolun 1 kilometr üçün tarif 7,8 qəpik müəyyənləşdirilib. Qoşqulu və yarım qoşqulu nəqliyyat vasitələri, o cümlədən tırların ödənişli yoldan istifadəsi üçün qiymət 1 kilometr üçün 19,4 qəpikdir. İclasda həmçinin yeni dövlət qeydiyyatına alınan 202 dərman vasitəsinin qiymətinin yuxarı həddi təsdiq edilib. Etibarlı təchizatın təmin olunması üçün Səhiyyə Nazirliyindən müvafiq rəy alınan 48 dərman vasitəsinin qiymətinin yuxarı həddində dəyişikliklər aparılıb. Maliyyə Nazirliyi gələn ilin dövlət büdcəsində əməyin ödənişi ilə bağlı nəzərdə tutulan xərci açıqlayıb. Bu rəqəm 9 milyard 7,2 milyon manat nəzərdə tutulub. Bu isə cari ilə müqayisədə 6% çoxdur. Bu isə gələn il dövlət büdcəsində maliyyələşən təşkilatlarda çalışanların maaşlarının artacağını göstərir. Söhbətin hansı sahələrdən getdiyini sıradakı sujetdən biləcəksiniz. Maliyyə Nazirliyinin məlumatına görə 2024-cü ilin dövlət büdcəsində əməyin ödənişi xərcinin 9 milyard 7,2 milyon manat olacağı proqnozlaşdırılır. Bu da 2023-cü ildə nəzərdə tutulandan 510,1 milyon manat və ya 6% çoxdur. Rəqəmlərə əsaslanaraq gələn il dövlət büdcəsindən maliyyələşən təşkilatlarda çalışanların maaşlarında artım olacağını demək mümkündür. Bəs söhbət hansı sahələrdən gedir? 2022-ci ildə dövlət büdcəsində əməyin ödənişlərinə 7 milyard manat xərclənib, 2023-cü ildə 8,5 milyard manata çatdırılıb. Yəni bu il ötən illə müqayisədə 1 milyard manat əlavə pul artırılmışdır. Bu il isə 510 milyon manat pul artırılır. Yəni məntiqi analoji təhlilə əsaslansaq, bu il artırılan məbləğdən daha az artımların olması gözlənilir.
İqtisadçı Rəşad Həsənov isə fərqli düşünür. Güman olunur ki, minimum əmək haqqı artacaqdır və dövlət sektorunda, yəni büdcədən maliyyələşən təşkilatlarda minimum əmək haqqı ilə çalışan əhəmiyyətli sayda sosial qrup vardır. Bu vəsaitin bir qismi məhz bu sosial qrupun gəlirlərinin maliyyələşdirilməsi, əmək haqqı fondunun maliyyələşdirilməsinə yönəliləcəkdir. İkincisi, ehtimal edirəm ki, işğaldan azad olunan ərazilərdə dövlət strukturlarının təşəkkül tapması və genişləndirilməsindən qaynaqlanan əlavə ştatların maliyyələşməsi üçün vəsaitlərin bir qismi sərf oluna bilər və üçüncü istiqamət kimi nisbətən daha aşağı gəlirli əmək haqqı olan sahələrdə çalışanların əmək haqqının da artırılması məqsədi ilə vəsaitlərdən ayrıla bilər. Ekspert hesab edir ki, dövlət büdcəsində nəzərdə tutulan əməyin ödənişi xərclərə artırıla və 2024-cü ildə yeni sosial paketin icrasına başlanıla bilər. Və sonuncu xəbərimizi təqdim edirik. Artıq çəkidən əziyyət çəkən zaman fitness zallarına getmə məcburiyyətində qalırıq. Amma sadəcə xarici görünüşünü qorumaq üçün zala gələnlər də az deyil. Elə buna görə də idman qidaları və proteinlərdən istifadə artıq adi hal alıb. Bu qidalardan istifadənin insan orqanizminə mənfi təsirləri barədə yayılan informasiyalarsa insanı düşünməyə vadar edir. Əməkdaşlarımız mövzunu araşdırıb, gəlin baxaq. Bəziləri fitness zallara sağlamlığını düşünərək üst tutsa da, yalnız xarici görünüşü üçün bunu edənlər də az deyil. Belə olan halda idman qidaları və proteinlərin qəbulu məsələsi gündəmə gəlir. Həmin qidaların istifadəsindən bağlı müxtəlif yanaşmalar isə çaşqınlığa səbəb olur. Bəs bu növ qidaların tərkibi nədir və hansı hallarda zəhərə çevrilə bilər? İdman qidalarının tərkibində protein var, genellər var, amin turşular var. Vitaminlər var, xondroprotektorlar var və yağ yandıranlar. Protein ingilis sözü də Azərbaycanca zülal deməkdir. Fitnesslə məşğul olan insanın zülalın tələbatı hər bir çəkiyə 1 kilo 2 qramdır. Yəni insan 70 kilo çəksə varsa, o gün ərzində 140 qram zülal qəbul eləməlidir. Onu bizim natural yeməkdən qəbul edir. Və o çatmayanda əlavə idman qidasından, proteindən istifadə edə bilər. İdman qidalardan heç bir idmançı heç bir ziyan ala bilmir. Ziyan aldığı maddələr tam fərqlidir. Onlar anabolik steroid adlanır və misal üçün sintetik testosterondur və digər preparatlardır. Və onlardan bəli, idmançılar, yəni insanlar zərər ala bilər. Həkimlər isə deyir ki, idman qidalarının qəbulu zamanı boy və çəki nisbəti mütləq nəzərə alınmalıdır. Əks halda, proteinlərin kör-köranə istifadəsi orqanizmdə ciddi fəsadlara yol aça bilər. Proteinləşdirilmiş qida əlavələrinin, protein dozunun və bu kimi digər idman qidalarının kör təbii şəkildə qəbul olunması qaraciyər xəstəliklərinin, böyrək xəstəliklərinin, məlaltı fəsi xəstəliklərinin nəsil törətmə qabiliyyəti pozulması ilə müşahidə olunan endokrin sistemi xəstəliklərinin, dayaq hərəkət sistemi xəstəliklərinin əmələ gəlməsinə səbəb olur. Hepatogen nevroloji pozuqların əmələ gəlməsinə səbəb olur və kanserogen mühitin yaranması üçün aktiv yol aça bilir. Qaş düzəldərkən göz çıxarmamaq üçün həkim və məşqçilərin məsləhətlərinə əməl olunmağı vacib hesab edilir. Belə hörmətli tamaşaçılar, bu saat olan xəbərlərimiz bu qədər. Siz isə gördükləriniz və sizi narahat edən məsələlərlə bağlı qaynar xəttimizə müraciət edə bilərsiniz. Daim yenilənən xəbərlərimizi isə sosial şəbəkələrdən izləməyi unutmayın. Sağ olun, salamat qalın, qismət olsa görüşərik.